Daxili İşlər orqanlarında kadr dəyişikliyi olub. Yeni Avaz Kommunikasiyadan haber verir ki, Daxili İşlər Naziri Generalpolkovnik Vilayət Eyvazovun müvafiq əmrinə əsasən, Polis Polkovnik Leytinantı Sərxan İsmailova yeni vəzifə verilib. Polis Polkovnik Leytinantı Göygöl Rayon Polis Şöbəsinə baş əməliyyat müvəkkili təyin olunub. İsmailov buna qədər Gəncə Şəhər Baş Polis İdarəsinin Narkomaniya Bölməsində baş inspektoru vəzifəsində çalışıb.